Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə Sumqayıt Bulvarında yerləşən Qarabağ NN Solusu Tenis İdman Klubunun bazasında Sumqayıt şəhərinin 70 illik jubileyinə həsr edilən Solusu Tenis üzrə 2006-cı il və daha kiçik təvəllüdlü yeni yetmələr arasında şəhər birinciliyi keçirilib. Birincilikdə 41 oğlan və qız idmançı qalib adı uğrunda mübarizə aparıb. Tədbirin bağlanış mərasimində çıxış edən Baş İdarənin rəisi Elgün Hümbətov, ümummilli lider Heydər Əliyev tərəfindən əsası qoyulan, hazırda isə Prezidentimiz Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilən dövlət siyasəti nəticəsində bütün sahələr olduğu kimi idmana da xüsusi diqqət və qayğı göstərildiyini, gənc nəslin fiziki və mənəvi inkişafına həmişə prioritet məsələ kimi yanaşıldığını qeyd etdi. Sonda yarışın qalib və mükafatçıları Gənclər və İdman Baş İdarəsinin fəxri fərman, medal və hədiyələri ilə təltif olunub. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.